Görürsən, xanımlar nəyə görə merinos xalını seçir? Cavab sadədir. Çünki il boyu kampaniya var. Belə ki, 2200 manatı olan bax, bu gözəl xalçanın qiyməti hal-hazırda 900 manatdır. Bu xalçanı əldə edənə bir televizor və bir servis dəsti hədiyyə. Bu xalçalar isə cəmi 50 manatdır. Bir xalça alana biri də hədiyyə. İlkin ödəniş 20, 50 və 100 manat olmaqla 24 aylıq kredit imkanı yalnız burada. Köynə xalçanı gətir, yenisini apar. Merinos ipək xalçalarının satış mərkəzi Sədər Ticaret Mərkəzinin 2-ci zonasının tam qarşısında. Merinos, yaşadığımız hər yerdə.